Hər vaxtınız xeyir. Güney Azərbaycanı televiziyasının efirində işimizi davam etdiririk. Beləliklə, qeyri-rəsmi məlumatlara görə, Azərbaycan tərəfi ilə Qarabağ ermənilərinin nümayəndələri arasındakı görüş Bratislavadan Yevlaxa qədər uzandı. Bu görüş realdırmı və hansı əhval-ruhiyyədə keçəcək? Blinkenin müşaviri Luis Bono Azərbaycana gələcək. Biz bugün bu sualları müzakirə edəcəyik. Mənim qonağım siyasi təhlilçi Fuad Çıraqovdur. Fuad bəy, mən sizi salamlayıram. Bizim dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Və elə o sualdan da başlamaq istəyirəm ki, Yevlax görüşü realdırmı, öz təsdiqini tapıbmı? Mən də izləyiciləri salamlayıram, təşəkkür edirəm dəvətiniz üçün. Yevlaxdakı görüşlə bağlı bu hələlik rəsmi təsdiqini tapmayıb. Ümumiyyətlə, son bir ay ərzində Qarabağ erməniləri ilə Azərbaycan rəsmilərinin görüşü ilə bağlı müxtəlif iddialar və yaxud şayələr hələlik özə təsdiqini tapmamış məlumatlar tirajlanıb. Bu, sizin qeyd elədiyiniz kimi Avropada, Sofiyada, eləcə də Yevlaxda, hətta dünən erməni mənbələrində Ağdamda da bunun olması ilə bağlı məlumatlar öz əksini tapıb. Amma bu, hələlik Azərbaycanın rəsmi qurumları bununla bağlı məlumat verməyib. Amma məsələnin öbürsü tərəfi ondandır ki, ibarətdir ki, bu görüş qaçılmazdır. Qarabağ ermənilərinin Azərbaycan rəsmiləri ilə bu ya digər formada ya indi və yaxud sonra görüşü mütləq olacaq. Bu, indiki halda belə deyək ki, Azərbaycanın ya məcbur etmə aksiyasından və yaxud da ki, hər hansısa bir hərbi antiterror əməliyyatlarından əvvəl də ola bilər və yaxud unsuz da ola bilər. Azərbaycan ötən müddətdə ortaya qoyduğu mövqə ondan ibarətdir ki, bir mövqə ortaya qoyur, bir tələb ortaya qoyur. Əgər o yerinə yetirilmirsə, bu müvafiq formada Azərbaycan dövləti tərəfindən digər vasitələrlə, daha doğru desək, güc vasitəsi ilə həyata keçirilir, icra edilir. İndi gözləyəcək, görüşlər intensiv, yəqin ki, bizim bilmədiyimiz formada intensiv görüşlər keçir. Qarabağ erməniləri dirənməkdədir, müqavimət göstərməkdədir. Daha doğru desək, Rusiyanın oradakı vasitələri və yaxud elementləri bunlar ciddi cəhdlə mani olmağa çalışırlar. Bir Rusiya sülh məramlıları və yaxud silahlı qüvvələri orada Azərbaycanın rəsmi orqanları ilə yerli Qarabağ erməniləri arasında bir maniyə və sifərə çevrilib və Vardanyan proyekti də məhz bu məqsədlə, vaxtı ilə ora atılmışdı. Ki, bu prosesə mani olsunlar. Vardanyanı o zaman keçən il göndəriləndə biz onun zamanlamasına biz fikir versək, tamamilə gördük ki, çünki avqustun 31-də ötən il belə bir razılıq əldə olunmuşdu ki, Ermənistanla sülh prosesi və Qarabağdakı ermənilərlə diyaloq bir-biri ilə ayrılsın. Və məhz bununla bağlı razılıq əldə edilərkən Vardanyan Qarabağda peyda olundu. Çünki Rusiya tərəfi yaxşı anlayırdı ki, yerdəki Qarabağ erməniləri gecə-tezi məcbur olub Azərbaycanla təmasa getməyə məcbur olacaqlar. Çünki onların yerdə həm şəxsi maraqları var, biznes, iqtisadi və yaxud da ki, yaxınları, qohumları, var. Eləcə də Azərbaycanın onlara təzyiq və təsir etmə imkanları var. Və ona görə də elə bir element ortaya atıldı ki, burada yaddır və Azərbaycanın ona birbaşa təzyiq və təsir etməsi üçün imkanları yoxdur və yaxud da ki, məhduddur. İndi dirənirlər, amma addım-addım Azərbaycan öz məqsədinə doğru irəliləməkdir. Fuad bəy, biz bilirik ki, Xocalıda artıq bir dəfə rusların vasitəçiliyi ilə belə bir görüş keçirilib.
Və irəlidə də siz deyirsiniz ki, qaçılmazdır, labüddür belə görüşlərin keçirilməsi. Qarabağ əhalisi arasında da həm Vardanyanın, deyək ki, adamları var, həm Arayıkın adamları var. Baxın, Xocalı görüşündə erməni xalqını kimlər təmsil etmişdi? Daha doğrusu, üzr istəyirəm, Qarabağ ermənilərini kimlər təmsil etmişdi? Və bundan sonra da baş tutacaq görüşlərdə Qarabağ əhalisini, erməni əhalisini kimlər təmsil edəcək? Yəni, danışıqlar yaxşı, konkret kimlərlə aparılır? Yaxşı sualdır. Əvvəlcə, Azərbaycan, belə deyək ki, faktiki orada yerli kim real hakimiyyətə malikdir. Onlarla bir görüş keçirildi və sonra iki dəfə Azərbaycanın dəvəti oldu ki, gəlsinlər görüşək. Amma bundan sonra iki dəfə onlar bunu rədd edəndən sonra mayın 28-də bu cənab prezident Qarabağdakı ermənilərlə bağlı çox mühüm şərtlər qoydu. Bu da ondan ibarətdir ki, oradakı qeyri-qanuni rejim özünü buraxmalıdır. Oradakı parlament, prezident falan bu şeylər hamısı özünü buraxmalıdır. Azərbaycan tərəfi ilə oradakı ermənilərin görüşündə iştirak edən adamların adının qabağında prezident və yaxud da ki, nazir, orada indi uydurma çox sayda vəzifələr yaradılıb, dövlət naziri və bu kimi adamlar olmama. Və bu istənilən, belə deyək ki, Qarabağ ermənilərinin içərisində bir ictimai, siyasi, nüfuzlu olan insanlar da ola bilər, amma onlar bir individ kimi, figur kimi iştirak edə bilərlər. Və Qarabağ ermənilərinin içərisində bu mövqeydən danışıqlarda iştirak etmək artıq boyun olmağa hazır olan insanlar da var. Biri, misal üçün, Samvel Babayandır ki, o artıq açıq mətnlə qeyd edib ki, o hazırdır Qarabağdakı erməniləri təmsil etməyə Azərbaycanla danışıqlarda. Digər figursa, misal üçün, Vitali Balasanyan var idi. Vitali Balasanyan da faktik olaraq Azərbaycanın təmasları var idi. Biz Sərsəng su anbarının monitoringi zamanı biz keçən il onu gördük, eləcə də Laçındakı Laçın şəhərinin Zabux və Sus kəndlərinin Azərbaycana nəzarətinə qaytarılması zamanı onun iştirak etdiyini gördük. Amma daha sonra bayaq da qeyd elədiyim kimi nəyə gördük? Rusiya bir Vardanyanı ora desant kimi atdı, Vardanyan vəzifəsindən uzaqlaşdırıldı. Biz bu yaxınlarda onun və oğlunun həbsi ilə bağlı məlumatları gördük. Yəni, deməyin, əsas mənası ondan ibarətdir ki, bu Azərbaycanla iştirak edəcək görüşlərdə təbii ki, ictimai siyasi orada nüfuzu olan adamlar olacaq. Amma onların adının qarşısında prezident, hər hansısa bir vəzifəli, hər hansısa bu postların adı olmayacaq. Azərbaycanın bununla bağlı mövqeyi artıq aydındır, mesaj verilib, bu mayın 28-də çox aydın şəkildə o göstərildi ki, buradakı Qarabağ ermənilərin hətta amnistiyası belə yalnız və yalnız onların Azərbaycanın bu şərtini yerinə yetirəndən sonra mümkündür. Bu bir kənd müəllimi də ola bilər, bu bir orada bir belə deyək ki, axsaqqal da ola bilər və yaxud da ki, bir hörmətli bir insan da ola bilər. Amma onlar konkret olaraq Qarabağda nəyi həll edirlər ki? Bizə onların nəyisə həll etməyi lazım deyil. Həlli, nə məsələnin həlli lazımdır, biz onu həll edəcəyik. Yəni, bu insanlar vasitəsilə, yəni bu ictimai siyasi, belə deyək, axsaqqalları və yaxud da ki, həmin adamlar vasitəsilə bunlar bir araçılıq göstərəcəklər. Azərbaycanın verə biləcəyi, yəni verə biləcəyi deyəndə Azərbaycan özünün qanunlarından kənar hər hansısa bir müstəsna hüquqlar və imtiyazlar bu ermənilərə verilməsi nəzərdən keçirilməyir. Azərbaycanda digər milli azıqların hansı hüquqları, hansı imtiyazları və hansı
vəzifələri varsa, bu eyni zamanda Qarabağ ermənilərinə aid ediləcəkdir. Və ilkin dövrdə bu insanlarla təmas təbii ki zəruridir. Nəyi həll edə biləcək insanlarsa, burada yerli təsərrüfat işləri ilə məşğul olan adamlar ola bilər. Elektrik enerjisi, su təchizatı, qaz təchizatı və yaxud da ki şəhərin belə deyək ki elektrik enerjisi xəritəsi və çertyojları bu insanlar kimlərdə varsa, yəni bu buranın elektrik enerjisi, qazı artıq Azərbaycanın elektrik enerjisi şəbəkəsinə qoşulmalı. Və bu qoşulma zamanı da yerdə bu işləri kim bilirsə, siyasi vəzifə daşınmayan insanlarla, yəni amma konkret hansısa məsələlərin həlli ilə məşğul olan adamlarla. Bunlarla təmaslar yəqin ki olacaq. Bu da yəni reinteqrasiya prosesinin mühüm bir hissəsi olacaq. Siz bayaq Samvel Babayan adını qeyd etdiniz. Samvel Babayan Xaçaturyan həbs olunanda, saxlanılanda onun müsahibəsində belə bir cümlə işlətmişdi ki, mən də Azərbaycanın qara siyasındayam. Bu həmin Samvel Babayandırsa, o necə Qarabağ ermənilərini təmsil edəcək və buna hazır olduğunu da bildirir və özünü də təklif edir? Təbii ki, o Samvel Babayan indi özünü təklif edir. Bu rolda, bu funksiyada çıxış etmək istəyir. Amma Azərbaycan tərəfindən hələ hər hansı bir reaksiya yoxdur, axı ki, biz onu qəbul etmişik, edirik və yaxud edəcəyik. Bu şəxs Azərbaycanın müəyyənləşdirdiyi yerdəki cinayətkarların siyahısındadır. Amma eyni zamanda Laçında cənab prezident çıxış edərkən amnistiya almaq üçün, yəni Azərbaycandan bağışlanma almaq üçün bir yol xəritəsi təklif etdi ki, bu da keçmiş belə deyək ki, cinayətlərin ec olmasa bir hissəsini yumaq üçün müəyyən xidmətlər göstərməlidir. İndi Samvel Babayan da bu rolda, bu funksiyada çıxış etmək istəyir. Əgər şəxsən mənim fikrimi, bu mənim şəxsən öz fikrimdir, bilmək istəyirsinizsə, Samvel Babayanı mən istəyərdim ki, bu prosesdə olsun. Çünki niyə görə? Vaxtı ilə atəşkəslə bağlı Bişkek protokolu imzalananda onun adı orada var idi. Bu zibilin qarışdırılmasında, bu acələrin başımıza gəlməsində bu adamın əli var idi və 30 il ərzində də bizim gözümüzə soxmağa çalışırdılar ki, o Bişkek protokolunda Qarabağ ayrıca tərəf kimi, o zaman Samvel Babayan müdafiə naziri idi, ayrıca tərəf kimi müqabilərdə deyək ki, imza atıb və Azərbaycan onu tərəf kimi qəbul edib. İndi həmin adamın özünə elətdiklərini yedirtmək üçün bu çox yaxşı bir simvolik bir şans ola bilər. Amma bu təbii ki, mənim şəxsi fikrimdir. Fuad bəy, ümumiyyətlə həm Xocalı görüşünü götürək, ya da bundan sonra hansısa görüş keçiriləcəksə, ümumiyyətlə hansı əhval-ruhiyyədə keçmişdi? Həm Xocalı görüşü, həm də bundan sonra keçiriləcək görüş. Siz necə proqnozlaşdırırsınız? Xocalıda görüş keçirildi, bu ilkin təmas idi. Amma bundan sonra Azərbaycanın iki tələbi var. Hansı əhval-ruhiyyədə keçdi? Baxın, orada Rusiya tərəfi iştirak edirdi bir vasitəçi kimi. Və bəllidir ki, hətta biz bilirik ki, Prezident İlham Əliyev bir dəfə bir yol hekayəsi danışmışdı. Mənim ötən verilişlərimin birində qonağım o həmin yol hekayəsini şərh edərkən danışdı ki, yəni orada prezident qeyd etdi ki, yəni müsahibələrin birində o bu haqda danışmışdı, qeyd etmişdi ki, biz yol çəkirdik, sonra ora əvvəl yanımızda Rus sülh məramları vardı, sonra ermənilər gəldilər və biz normal danışmağa başladıq və sonra sülh məramlılar çıxıb getdilər və biz o söhbətimizi davam etdirdik. Baxın, Xocalı görüşündə də Rusiya vasitəçiləri, Rusiya sülh məramları nümayəndələri iştirak ediblər. Mən bir xahişəyə çıxmaq istəyirəm. Yəni, Prezident İlham Əliyevin dediyi ki, biz normal danışdıq, vasitəçisiz də normal danışdıq.
Mən bir haşiyə çıxmaq istəyirəm. Bir neçə il bundan əvvəl bir gürcü eksperti ilə söhbət edəndə o belə bir fikir irəli sürdü ki, daha doğrusu Gürcüstanda baş verən bir təcrübəni danışdı. Abxaziya və Osetiya ilə bağlı. Dedi, biz Abxazlarla birbaşa danışıq aparanda normal danışırıq. Bir-birimizi başa düşürük, problemlərimizi bölüşürük. Elə ki, bu söhbətlərə üçüncü tərəf, yəni Rusiya tərəf vasitəçilik etməyə başlayanda biz mütləq şəkildə müharibədən danışırıq. Baxın, indi mən bu haşiyəni ona görə çıxdım ki, biraz daha da dəqiqləşdirək ki, Xocalı görüşü hansı əhval-ruhiyyədə keçdi, orada nələrdən danışıldı və bundan sonraki görüşlərdə də nələrdən danışılacaq, hansı əhval-ruhiyyədən keçəcək? Sizin xatırlatdığınız haşiyə çox yerinə düşmüş bir haşiyədir və əslində mən də onu qeyd eləmək istəyirdim ki, Azərbaycanın şərtləri nədən ibarətdir? İlkin şərt ondan ibarətdir ki, vasitəçilərsiz olmalıdır. Yəni Qarabağdakı ermənilərlə bağlı təmaslar. İkinci şərt ondan ibarətdir ki, üçüncü ölkənin ərazisində olmamalıdır. Üçüncü şərt isə gündəlikdə ancaq reinteqrasiya məsələləri olmalıdır. Yəni nə? Reinteqrasiya deyəndə bu biraz geniş anlayışdır. Yəni konkret olaraq hansı bəndlərini nəzərə tutur? Azərbaycanın tam mənada bu ərazilərin suverenliyinə qaytarılması. Azərbaycan bayrağının Xankəndidə dalğalandırılması. Xankəndinin elektrik enerjisi şəbəkəsinin Azərbaycan elektrik enerjisi şəbəkəsinə qoşulması. Oradakı bankomatların, bank maliyyə sisteminin Azərbaycan sisteminə qoşulması, telefon aparatda, elə də mobil operatorların qoşulması, elektrik enerjisi, ərzaq təchizatı, hər bir şeyi ilə deyək ki, Azərbaycan vətəndaşlığını qəbul edən şəxslərin sosial müavinətləri məsələsi, məktəblərin təchizatı və bütün bildiyimiz nə başa orada nə digər ölkənin orqanizminə, ölkəmizin digər bölgələri necə bir parçasıdırsa, onun üçün nə zəruri addımlardırsa, bu məsələdir. Azərbaycan tərəfi reinteqrasiya deyəndə bunu başa düşür. Azərbaycanın hüquq mühafizə orqanlarının orada artıq, belə deyək ki, normal xidmətidir, polisin, təhlükəsizliyi orqanlarının, daxili qoşunların hissələrinin harada yerləşdirilməsidir. Bu məsələlərin müzakirəsi edilə bilər. Yəni, mən bayaq qeyd elədim ki, heç bir imtiyaz, heç bir xüsusi hüquq nəzərdə tutulmur və nəzərdən keçirilmir. Və ermənilərdən də daha çox bu prosesdən narahat olan kənar oyuncularında mani olmaq istədiyi budur. Bu məsələləri biz yalnız və yalnız ikilikdə müzakirə edə bilərik. İstər Rusiya, istərsə də Qərb burada hər hansısa bir formada beynəlxalq mexanizmlər adı ilə özlərinin iştirakını təmin etməyə çalışırlar. Özlərini arbitr etməyə çalışırlar. Özlərini Azərbaycanın daxili işlərinə qarışan bir aktor kimi gələcəkdə saxlamağa çalışırlar. Bu, istər Qərbdə bu niyyət var, istərsə də Rusiyada bu niyyət var. Bizi bu niyyətlərlə bağlı, ona görə də bütün tərəflərə münasibətimiz eynidir. İstər Rusiya və istərsə də Qərbin bu niyyətlərini və müxtəlif formada təzyiqlərinə qarşı gəlirik. Fuad bəy, deməli, bizim təklif etdiyimiz Azərbaycanın konstitusiyasının Qarabağda tam şəkildə təmin edilməsidir. Qarabağ erməniləri bunu necə qarşılayırlar? Onların hansı mövzuları var danışmağa? Onlar hansı suallar verirlər? Bilirsiniz, burada məsələnin iki tərəfi var. Orada hazırda qeyri-qanuni rejim həmin ərazidə hakimiyyəti qeyri-qanuni şəkildə zəbt edib və onlar iddia edirlər ki, heç bir şəkildə Azərbaycanın yurisdiksiyasına və konstitusiyasına
qayıda bilməzlər, bu qayıtmaq istəmirlər, bu yalnız və yalnız Qarabağ ermənilərinin etnik təmizlənməsinə və yaxud genosid, genosidinə səbəb ola bilər. Ermənilər hər şeyi genosidləşdirməyi sevirlər və bunu bu formada təqdim edirlər. Məsələn, digər hissəsi ondan ibarətdir ki, real olaraq, həqiqətən də Qarabağ erməniləri burada bir həmin o rejimin psixoloji və təzyiqi və terroru altındadırlar. Mən əminəm ki, çox da olmasa müəyyən sayda ermənilər var ki, Azərbaycanın, yəni görürlər ki, çıxış yolu yoxdur, bunu qəbul etməyə hazırdırlar. Amma həmin insanlar təhdid edilir, həmin insanlar təqib edilir. Adi Facebook, açıq internet mənbələrində bu məlumatlar nə qədər senzur edilsə də bunu erməni mediasını yaxşı izləsək, sosial şəbəkələrini yaxşı izləsək, bunu görmək mümkündür. Sosial şəbəkələrdə hətta layka görə, hər hansı fərqli fikri, layka görə təqiblər var. Ona görə də buradakı, biz keçən il, misal üçün, İzaura Balasanyan adında bir qadın var idi, öz uşaqları ilə Azərbaycan tərəfinə qaçıb gəlmək istəyirdi Şuşaya və onu Rusiya sülh məramları həbs edərək, imkan vermədilər, həbs edərək erməni xüsusi xidmət orqanlarına təhdid verirlər. İndi biz bilmirik ki, bu İzaura Balasanyan, bu qadın öz uşaqları ilə haradadır, taliyi necə olub, sonra onun həyatı ilə necə baş verib. Və bu məlumatlar orada, belə deyək ki, yayılması imkan verilmir. Bizim də deməyimiz odur ki, bu rejim ləğv edilməlidir orada. Oradakı Ermənistan silahlı qüvvələrinin hissələri çıxarılmalıdır ki, oradakı insanlar öz fikirlərini və mövqeylərini açıq şəkildə ifadə etsinlər. Mənim bu dediklərimdən o çıxmır ki, buradakı Qarabağdakı ermənilərin hamısı Azərbaycanın bu bölgədə hakimiyyətinin bərqərar etməsini gülçiçəklə, belə deyək ki, səbirsizliklə gözləyirlər. Böyük bir hissə təbii ki, bunu istəmir. Amma məsələ ondan ibarətdir ki, Azərbaycan prezidenti də bir neçə dəfə dəfələrlə qeyd edib ki, buradakı insanlar sonuncu Euronews-a da müsahibəsində də bunu qeyd edir. Kim Azərbaycan vətəndaşlığına keçmək istəyir, biz bu imkanı yaradacaq. Əgər kim Azərbaycanın vətəndaşı olmaq istəmirsə, Azərbaycan ərazisində yaşamaq istəmirsə, yol məlumdur, çıxıb gedə bilər. Və məsələnin o biz tərəfi ondan ibarətdir ki, buna görə bizi xüsusilə qərbdə etnik təmizləmədə günahlandırırlar. Amma Zelenski bu yaxınlarda açıq şəkildə qeyd elədi ki, Kırımda, Luganskda, Donbasda əgər kimsə özünü Rusiya vətəndaşı, Ukrayna vətəndaşı kimi görmürsə, görmək istəmirsə, həmin ərazilər azad ediləndən sonra ölkəni tərk etməlidirlər. Yəni, hara özlərinə aid edirlərsə, orada getməlidirlər. Azərbaycanın mövqeyi də bundan ibarət. Qal, vətəndaş olmaq istəyirsən, qalacaqsan. Əgər istəmirsənsə, qərb isə bizə və yaxud da ki, Rusiya bizə, buradakı, belə deyək ki, bu tərs uşaq da deyilə, bu tərs bu elementlərin nazı ilə oynamağı təklif edir ki, siz onların fikri ilə hesablaşmalısınız. Xeyr olar, biz niyə görə onların fikri ilə hesablaşmalıyıq? Nə əsasa görə? Hansı hüquqi öhdəliyə görə biz onların fikirləri ilə əsaslar, belə deyək ki, hesablaşmalıyıq? İstəmirsən Azərbaycan vətəndaşı, yol məlumdur, getməlisən. Azərbaycan ərazisində yaşamağın bir şərti var. Azərbaycan Respublikasının vətəndaşı olmaq. Bunun başqa yolu yoxdur. Fuad bəy, Laçın yolunda tırlarla bağlı əməliyyat, belə deyək, spayka əməliyyatı uğursuzluğa düçar oldu. İndi onlar orada dayanıblar, necə qayıdacaqlar, nə vaxt qayıdacaqlar, bu hələlik məlum deyil. Ümumiyyətlə, necə qayıdacaqlar, yolun özünü nəzərə alsaq, o qədər mürəkkəb və qəliz bir məsələyə çevrilməkdədir. Qarabağın daxilində Xaçaturyanla bağlı bir qrup erməni millətçisi Beynəlxalq Qırmızı Xaç Komitəsinin ofisini mühasirəyə alıblar. Yəni, bu hadisələrin fonunda iki tərəfli görüş
nə qədər real olacaq və real olduğu halda hansı əhval-ruhiyyədə keçəcək? Erməni tərəfi ilə danışıqlar bəllidir ki, asan olmayacaq. Azərbaycan tərəfinin onlara hansı sualları olacaq, verə biləcək? Zəhmət olmasa, sizin proqnozlarınız necədir? Bilirsiniz, bu əməliyyat, sizin dediyiniz o spayka əməliyyatı. Paşinyan hökuməti dəqiq bilirdi ki, bu Azərbaycan bunu buraxmayacaq. Amma bunu bildiyinə görə də buradan siyasi dividendlər qazanmağa çalışdı. Birinci ondan başlayaq ki, bu dəqiqə Ermənistanın daxili siyasətində bir həssas dönəmdir. Yerevanda çox mühüm mer seçkiləri gəlir sentyabrın ortasında. Və burada millətçi elementlərlə, millətçilik elementləri ilə oynamağa çalışır, göstərməyə çalışır. Baxın, mən eləməyə çalışdım. Mən, siz məni xəyanətdə filan günahlandırırsınız ki, mən ora yardım eləmirdim. Amma bax, apardım avtomobilləri, buraxdım. Azərbaycan tərəfi buraxmadı. Bununla Ermənistan tərəfi bir neçə, deyək ki, bir neçə dovşan vurur. Vurmağa çalışır. Bir, Azərbaycanın imicini növbəti dəfə qara yaxma kampaniyası üçün əsaslar verir. Bu isteriya filan bu məsələlər. İki, Rusiya sülhməramlılarını pis vəziyyətə qoyub, göstərir ki, bunu Rusiya sülhməramlıları bunu təmin eləyə bilmir. Paşinyanın hakimiyyətə gələndə bununla bağlı bir xüsusi bir siyasəti var idi. Rusları pis vəziyyətə qoyur, yəni yaranmış vəziyyətlə bağlı günahı Azərbaycan, Rusiya və ölkə daxili ictimaiyyətə də göstərməyə çalışır ki, beynəlxalq ictimaiyyət də Azərbaycana bir şey eləyə bilmir. Yəni, öz üzərindən günahı bu baxımdan atır. Məsələn, digər tərəf ondan ibarətdir ki, bu Ermənistanın ümumiyyətdə, bu spayk əməliyyatı, Ermənistanın ümumilikdə onların Azərbaycana qarşı apardığı beynəlxalq səviyyədə psixoloji kampaniyanın bir tərkib hissəsidir. Ermənilər vətən müharibəsi bitəndən sonra yaxşı anladılar ki, hüquqi əsas, Qarabağı Azərbaycandan qoparmaq üçün hüquqi əsas yoxdur. Hərbi güc də yoxdur. Və burada yeganə qalır mənəvi əsaslandırma. Ona ingiliscə deyilir moral justification. Bunu da gedir məzlumlaşdırma, özlərini məzlumlaşdırma kampaniyasında bunlar istifadə eləməyə çalışırlar. Bu məzlumlaşdırmadan, yəni victimization deyirlər. Bunlar ermənilər uzun illərdir məzlumlaşdırmanı istismar edərək özlərinin Azərbaycana qarşı aqressiv siyasətlərini əsaslandırmaq üçün, mənəvi cəhətdən əsaslandırmaq üçün geniş şəkildə istifadə edirlər. Bir daha özlərini dünyaya qurban, məzlum, acından ölürlər, ikinci genosid filan-filan bu şey kampaniyanın bir hissəsidir. Bu məsələ Ermənistanı 2021-ci ildə növbətdən kənar parlament seçkiləri keçiriləndə Paşinyan hökumətinin gündəliyinə daxil Qarabağla bağlı daxil edilmiş hədəfinə uyğundur. Bu da ondan ibarətdir ki, Ermənistan Qarabağı Azərbaycandan ingilis dilində ona deyirlər remedial secession, xilas olma naminə ayrılmasına nail olmaq Kosova nümunəsində. Yəni ki, Kosova Serbiyanın bir ərazi bir hissəsi idi. Sui generis, yəni xüsusi beynəlxalq hüquqda xüsusi hal kimi xilas olmaq üçün ayrılmağa belə deyək ki, nail oldular. Biz də bu cür bu formada buna nail olmalıyıq. Bu hökumət proqramında daxil edilir. Və Paşinyanın Qarabağ Azərbaycanın ərazisi kimi tanımağı da əslində bu planın, bu hədəfdən kənara çıxma deyil. Yəni, əvvəlcə
xilas olma naminə ayrılmaq üçün nə etmək lazımdır? Demək lazımdır ki, bu kimisə tərkib hissəsidir də, yəni Azərbaycanın Bəli, tərkib hissəsidir. Məlumdur bu, bəli. Amma xilas olmaq üçün ayrılmaq lazımdır. Bu Spike əməliyyatı da növbəti bu kampaniyanın bir hissəsidir. Eyni zamanda görürlər ki, danışıqlar prosesində istər Moskva formatı çərçivəsində, istər Vaşinqton və Brüssel formatları çərçivəsində istədiklərinə nail ola bilmirlər. Ermənilər Paşinyan hökuməti fərqli platformaları gətirməklə çalışırdı ki, A. danışıqlar prosesini dondura bilsin, danışıqlar prosesini dondurmaqla sahədə də, yerdə də dondurulmaya nail olsun, yeni status quo yaradılsın. Yəni 27 sentyabr 2020-ci ilə qədər ki vəziyyətin mini, kiçik bir formasında yeni status quo, yeni təmas xətti müəyyənləşdirsin. Azərbaycan göstərdi ki, cənab prezident, müharibə bitəndən sonra iki cümlə dedi. Status quo yoxdur, təmas xətti yoxdur. Bu cümlələri nəyə görə dediyini sonraki dövrdə biz yaxşı anladıq. Fərux əməliyyatı, belə deyək ki, Laçında əməliyyat, yüksəkliklərin ələ keçirilməsi ilə bağlı əməliyyatlar bu alınmadı. İkinci hədəf Ermənistanın bu fərqli oyuncuları gətirməklə hesab edirlər ki, Azərbaycana qarşı təzyiqləri təşkil edə biləcək. Bu da alınmadı. Biz mətnlərdə, bəyanatlarda və yaxud da ki, mətbuat üçün Şarl Mişelin və Lavrovun açıqlamalarında görürük ki, addım-addım Azərbaycan belə deyək ki, sahədə təmizləmələri belə deyək ki, apardığı kimi danışıqlar prosesində də Azərbaycana mani ola biləcək istənilən ifadələri kağızlardan və sənədlərdən yığışdırır. Dağlıq Qarabağ yoxdur, status yoxdur, xalqların öz müqəddəratını təyin etmə yoxdur. 27 sentyabr 2020-yə qədər bizim zəhləmizi tökən məsələ nə idi? Xalqların öz müqəddəratını təyin etmə və Dağlıq Qarabağ xalqı. Dağlıq Qarabağ xalqı yoxdur ifadə, öz müqəddəratını təyin etmə yoxdur. Bu sənədlərdə, sonuncu sənədlərdə biz görürük ki, orada ifadə olunan söz yalnız və yalnız əhalidir. İngilizcə population-də, yəni heç milli azlıq da deyil, minority də deyil. Yəni xalq öz müqəddəratını təyin edə bilir. Amma əhalinin ancaq vətəndaş hüquqları ola bilər. Heç milli azlıq hüququ da biz onlara yerə götürəndə bu sənəd. Yəni deyə bilərsiniz ki, bunlar beynəlxalq hüquqi sənədlər deyillər, müqavilə ilə imzalanmayıblar. Amma gələcəkdə sülh müqaviləsi imzalananda bu bəyanatlardakı istifadə olunan ifadələr, instrumentalilər köçürüləcək, imzalanacaq müqaviləyə. Ona görə də cənab prezident qeyd edir ki, 86.6-nı tanımısan, bu bəyanatlar qəbul edilib, indi altına imzanı at. Fuad bəy, ermənilər bunu ən azından 27 sentyabr bu ilin sentyabrın ortasına qədər, yəni Yerevanda mer seçkilərinə qədər görünən odur ki, xoşluqla etməyəcək. Fuad bəy, baxın, siz çox gözəl bir məqama toxundunuz ki, sənədlərdə nə yazılır və o yazılandan çıxış etmək lazımdır. Bəzən başqa hadisələr də baş verir. Yəni, Churchill'in bir sözü vardır ki, mən adamların nə dedikləri məni maraqlandırmır, nə etdiklərinə mən baxıram. Yəni, bunlar deyilir, deyək ki, çünki hələ sülh müqaviləsi imzalanmayıb, Paşinyan da çox rahatdır, razılaşır, deyir, Azərbaycan tələbini irəli qoyur və onun tələbi nəzərə alınır Azərbaycanın. Amma sülhün imzalanacağı bir vaxtda, sülh müqaviləsinin o anda, o məqamda hansı hadisələr baş verə bilər? Bilirsiniz, hansı hadisələr baş verə bilər? Çox şey ola bilər. Sabah yer kürəsində meteorit də düşə bilər. Biz bunu deyə bilmərik, bu böyük zəlzələ də ola bilər. Yəni, çünki hər bir razılaşmadan sonra mütləq şəkildə Qarabağda bir təxribat baş verir. Bəli, baş verir.
Siz bayağı bir cümle dediniz ki emeller daha esastır. Bak sizin dediğiniz o cümleni Cənab Xaricişlər Naziri iyun ayında eyni formada ATƏT-dəki çıxışı zamanı qeyd elədi. Biz qəbul olunan bəyanatlar, verilən çıxışlara deyil, biz bəyanatlardan çox bizim üçün əməllər daha vacibdir. Eynən siz dediyiniz kimi deyilir və bunu müxtəlif formalarda ölkə rəsmiləri dəfələrlə çatdırırlar. Ölkə başçısının dediyi sonuncu çıxışlarda odur ki, bunu bəyan eləmirsən, bu mövqeydən çıxış eləyirsən, demirsən Azərbaycanın ərazi bütövlüyü. Birinci bunu müqavilə ilə təsdiq, gəl təsdiq eləyək. İkincisi, dediyin sözə uyğun olaraq hərəkət eləyin. Yəni, Azərbaycanın ərazi bütövlüyü Qarabağla bir yerdə tanıyırsansa, oradakı silahlı qüvvələrini çıxart. Məsələ də ondadır. Orada oraya ayırdığı maliyyə vəsaitlərini dayandır. Əgər müharibədən əvvəl, Vətən savaşından əvvəl hardasa 100 milyon dollara yaxın illik Ermənistan bütçəsindən Qarabağa pul köçürülürdüsə, bugün 440 milyon dollardır. Niyə? Burada harda tanıma oldu? Niyə görə bu məbləği artırmışsınız? Eləcə də siz nəyə görə Azərbaycandan soruşmadan, xahiş etmədən, müraciət etmədən, bilirsiniz, iki ölkə normal qonşuluğu olan ölkə birinin ərazisində təbii fəlakət və yaxud nəsə bir baş verəndə ona humanitar yardım falan göndərə bilər. Amma bunun bir ədəb ərkanı, bunun bir qaydası var. Müraciət edirsən, icazə alırsan, belə deyək ki, Azərbaycanın qonşuluğunda soydaşlarımız yaşayan bölgələr var. Gürcüstanda var, Rusiyada var, Dərbənddə, Güney Azərbaycanda. Yəni sabah orada bir fəlakət olanda bunun bir qaydası var ki, mərkəzi hökumətə müraciət edilir, ondan sonra o yardım göndərilir. Siz Azərbaycana müraciət etmədən gətirib o yük avtomobillərini Laçında dirəmisiniz və bununla da danışıqlar prosesini orada necə dalana dirənibsə, danışıqlar prosesində dalana dirəmisiniz. O avtomobillərin oradan çıxış yolu ancaq arxa-arxaya vermək. O danışıqlar prosesində də bu dəqiqə proqresin yeganə yolu erməniləri geriyə verməkdir. Bunun başqa yolu yoxdur. İcazə almadan gətirib dirəmisiniz və hələ də dünyaya bu isteriya şov kampaniyası ilə yenə də əvvəlki mövqe formada bu yoldan istifadə etmək istəyirsiniz. Nəyə görə? Yəni Azərbaycanın da mövqeyi odur ki, ərazi bütövlüyünü demirsən tanımsın. Buna uyğun hərəkət elə. Ona görə də əməlləri ilə biz onların verdiyi bəyanatların üst-üstə düşmədiyini həmişə görmüşük, yerə görür. Mən sizə bir şey deyim. Hətta sülh müqaviləsi imzalansa belə. Yaxşı atalar sözümüz var ki, qurtla dostluq elə çomağı yerə qoy. Bəli. Çomağı yerə qoyma. Hətta sülh müqaviləsini imzalasa belə, mən bunların məkrinin, niyyətinin çox qısa zamanda yox olacağına inanmıram. Belə deyək ki, bir əlimiz həmişə başlarının üstündə olmalıdır. Yəni heç bir şəkildə sülh müqaviləsi bizi hətta rahatlaya bilməz. Rahatlamamalıdır. Bəli. Fuad bəy, həm də Blinkenin belə bir məlumatlar da var ki, Blinkenin müşaviri Luis Bono Azərbaycana gələcək və qeyd olunur ki, Azərbaycanda o Qarabağ əhalisi üçün humanitar şərait, hüquq və təhlükəsizlik məsələlərini müzakirə edəcək. Təbii ki, bu sadəcə olaraq bir neçə cümləlik, bir neçə sözlük bir cümlədir. Tam açıq mətnlə heç nə verilmir. Siz Luis Bono'nun Azərbaycana gəlişini necə şərh edərsiniz?
o sülh prosesinə, ümumiyyətlə bölgədə gedən proseslərə Azərbaycanla Ermənistan arasında həm də Qarabağda olan proseslərlə bağlı hansı təsirləri göstərə bilər? Luis Bono əslində nə ilə maraqlanacaq? Əsas hədəf nə olacaq bu görüşdə? Luis Bono'nun gəlməsi ilk növbədə onu göstərir ki, Amerika tərəfi də yaxşı anlayır ki, vəziyyət çox kritikdir. Vəziyyət çox həssasdır. Və Qərbin vasitəçiliyi ilə, Vaşinqtonun vasitəçiliyi ilə gəlinən nəticələr, onlar belə buna adırlar, kövrək irəliləyişlər və yaxud kövrək uğurlar alt üst ola bilər. Yəni, əldə olunan proqresi, nəticələri... Yəni, əsas təhlükə hardan gəlir? Əsas təhlükə bu Qarabağ ermənilərin bu dirənişidir. Azərbaycanın bir tərəfli şəkildə belə deyək ki, narahatdırlar ki, görür ki, yəni hamıya göstərir ki, dəvət elədi, iki dəfə gəlmədilər. Deyirik ki, gəlin Ağdamdan, Əsgərandan sizə yol təklif eləyək. Onlar deyirlər, yox, gətirib beton deyirlər. Bunda Azərbaycan nə eləmək? Deyirik ki, silahlı qüvvələr oradan çıxarılsın, deyirlər, yox. Deyirik ki, Azərbaycan yurisdiksiyasına qayıdın, yox. Bunun çıxış yolu nədir? Bu, heç bir şəkildə güzəşdə getmirlər. Və Amerika tərəfi də, belə deyək ki, indiyənə qədər, əslində, bu ermənilərin bu qədər həyasız mövqeyinin, eşidirsiniz mənim? Bəli. Həyasız formada direniş göstərmələrinin səbəblərindən biri illüziyalar vermələr olub. Amerika tərəfindən bu illüziyalar verilib, Rusiya tərəfindən bu illüziyalar verilib ki, belə deyək ki, Ermənistana bu işğal illəri ərzində Allah bilir, neçə milyard dollar maliyyə yardımı, hərbi yardımı Rusiya idi. Neçə milyardlarla dollar yardım göstərilir. Bir dəfə də olsun Ermənistana işğalçısan deyilməyib, ona görə məhdudiyyətlər qoyulmuyub. 4 qətnamə icra olunmurdu 30 il. Bununla bağlı heç bir şey deyilmirdi. Başqa yerlərdə qəbul edilən qətnamənin mürəkkəbi qurulmamış bir saat ərzində onu icra edirlər. Amma bizdə bu edilmədi və bu illüziyaları verirdi. İndiyin özündə də nəyə görə misal üçün Amerika səfəri Şuşaya getmir? Nəyə görə belə deyək ki, digər işğal edilmiş bölgələrə səfər etmir? Məhz Şuşaya niyə görə getmir? Bu ermənilərə bir belə deyək ki, illüziya verir ki, yəni bizim Fərhad Məmmədov bugün belə bir yaxşı bir status yazmışdır, jurnalistlərə təklif eləmişdi ki, Azərbaycan jurnalistlərinə Luis Bono gələndə ona açıq bir sual versinlər. Siz Xankəndini, Əsgəranı, Xocavəndi Azərbaycan ərazisi olaraq tanıyırsınız ya yox? Cavab çox sadə olmalı, uzun diplomatik cümlələr lazım deyil. Hə və ya yox. Yəni, bunu açıq şəkildə demirlər. Amma Ermənistanı açıq şəkildə Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıtmağa vadar ediblər. Xeyr, onlar vadar etməyib. Biz vadar etmişik. Heç kim onları vadar etməyib. Vadar edən əvvəl edərdilər. Nə Rusiya, nə Qərb, nə Fransa heç bir vadar etməyib. Amma indi vəziyyət dəyişib. Yəni, Amerika üçün indi vəziyyət dəyişib burada, bölgədə. Təkcə burada yox. Rusiyanın Ukraynadakı savaşı ilə də bağlı. Bəli, bəli. Bilirsiniz, çox vacib məqama toxundunuz. Bu dəqiqə Qərb mediası və yaxud da ki, Qərbdəkilər bizə deməyə çalışırlar ki, Paşinyan Qarabağı Azərbaycan anklavlarla bir yerdə Azərbaycan ərazisi kimi tanınır. Bu, onun edə biləcəyi maksimumdur. Çox böyük güzəşdir. İndi növbə sizdədir.
ki bunu Paşinyan xoşluqla eləmədi. Bunu keçən il ilk dəfə sentyabrında əməliyyatlar ki keçirildi, 12-13-də. Azərbaycan göstərdi ki, Azərbaycanın ərazi bütövlüyünü siz tanımırsınızsa, sərhədlər də şərtidirsə, biz istədiyimiz yeri onda özümüzə uyğun Azərbaycan ərazisi hesab edə bilərik. Bundan sonra oktyabrda Praqada görüşdə ermənilər Almata bəyannaməsini, yəni keçmiş SSR-nin ərazisini əsas olaraq qəbul elədilər. O sentyabr əməliyyatı olmasaydı, Paşinyan onu heç vaxt qəbul etməzdi. Bu, yəni, qərbin xidməti deyil, bunu qərb məcbur etməyib, edərdilərsə, bu 30 il bundan əvvəl, ondan sonra edərdilər və yaxud da ki, vətən savaşı bitəndən sonra edərdilər. Niyə görə 2 il keçən ilə qədər Navamıxa vururdular? Onu Azərbaycan edib və məcbur edərək edib. Bunu əldə edilən bütün nəticələr Azərbaycanın sülhə məcbur etmə siyasəti ilə və aksiyası ilə edilib. Nə qərb, nə də ki Rusiya, nə də ki Ermənistan bizə heç nəyi xoşluqla verməyiblər. Və belə təəssüf doğrunu görürük ki, xoşluqla da nəyisə bundan sonra da vermək istəmirlər. İndi müəyyən mənada narahat olublar. Azərbaycan gözləyir səbirlə. İyunda cənab prezident qeyd elədi ki, biz təmkinlə gözləyirik. Ki bu Qarabağdakı ermənilərlə bağlı, çünki bu məsələni ilk dəfə Washington platformasında keçən ilə çıxarılıb. Ki, iki prosesi bir-birindən ayıraq. Ermənistanla normallaşmanı, Qarabağdakı ermənilərlə təmaslar məsələsini. Biz onlara dedik, okey, göstərin, belə deyək ki, xidmətinizi, neyə bilərsiniz. Və biz görürük ki, praktiki olaraq onlar vəziyyətin dondurulması, vəziyyətin sementlənməsi və yaxud da ki, gələcəkdə Rusiya sülh məramlılarını Qərb və yaxud Amerika və ya hər hansı başqa bir üçüncü tərəflə əvəz edilməsindən başqa heç nə təklif etmək istəmirlər. Oradakı ermənilərin Azərbaycan ərazisində belə deyək ki, istədiyi kimi yaşamalarını və özlərini bu oyuncaq dövlətlərini saxlamağını nail olmağa çalışırlar. Ford Bey, beləcə... aydındır. Luis Bono hansı məsələləri müzakirə edəcək Azərbaycanda? Siz dediniz, bayaq qeyd etdiniz ki, vəziyyət kritik olduğuna görə onun səfəri labid olub. Bəli, vəziyyət kritikdir. İlk növbədə yəqin ki, humanitar məsələlərin müzakirə etməyinə bağlı gələcək və Azərbaycanın mövqeyi də açıq və aydındır. Bölgənin təhcizatı məsələləri, yəni ərzaq və digər məsələləri, elektrik enerjisi, hər bir şey Azərbaycanın digər əraziləri ilə necə baş verirsə, elə olmalıdır. Yəqin ki, Luis Bono bu Qarabağdakı ermənilərin dialogu ilə bağlı hansısa bir fikirlə də, yeni xəbərlə də gələ bilər, biz bunu bilmirik. Ola bilər ki, mən nədənsə düşünürəm ki, Amerikalılar da, Luis Bono da məcbur o, yəni Qarabağlı ermənləri məcbur edəcəklər ki, əgər bu Azərbaycanın dediyini eləməsəniz, Azərbaycan başqa cür hərəkət edəcək. Ağlınızı başınıza yığın, gedin, Azərbaycanla söhbət edin. Və ona görə də yəqin ki, ya Yevlaqda, ya Ağdamda haradasa bu görüş baş tuta bilər. Ola bilər ki, bu cür təkliflə də gəlsin. Yəni, iki məsələ yəqin ki, var. Həm humanitar, həm də bu məsələ. Azərbaycanın da bununla bağlı mövqeyi açıq və aydındır. Burada yəni, sirr olan bir şeydir. Bunu rəsmilər hər gün müxtəlif formada təkrar edirlər. Təhcizat Ağdamdan. Bu Laçın yolunda bu tibbi məqsədlər və digər belə deyək ki, şəxsi məsələlərlə bağlı giriş-çıxışa məhdudiyyət yoxdur. 2000-dən çox vətəndaş səhv etmirəmsə
aprelin 23-dən indiyənə qədər Qarabağa girib və çıxıb. Fuad Bey, çok sağ olun. Bizim vaxtımız bitti. Siz maraqlı fikirlərinizi bizim izləyicilərinizlə bölüşdünüz. Mən buna görə sizə təşəkkür edirəm. İzləyicilərimizə xatırladım ki, biz bugün Azərbaycan tərəfi ilə Qarabağ erməniləri arasında proqnozlaşdırılan görüşlər, bu görüşlərdə nədən danışıla bilər, əhval-ruhiyyə necə olacaq, necə ola bilər? Bu suallara aydınlıq gətirdik və eyni zamanda Blinkenin müşaviri Luis Bono'nun Azərbaycana səfərinə də toxunduq. Mənim qonağım siyasi təhlilçi Fuad Çıraqov idi. Sağ olun, sabaha qədər.